Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Oktay Əliyevin dəhşətli qəzada vəfat etməsi barədə təfərrüatlar ortaya çıxıb. Sfera az xəbər verir ki, Baş Dövlət Yol Polis İdarəsindən Lentazın sorğusuna cavab olaraq bildirilib ki, sürücü Oktay Əliyev bir müddət əvvəl ürək əməliyyatı etdirib. Avtomobili Vaz dairəsindən Saray yolu istiqamətində idarə edərkən qəfil ürəyə tutub. Nəticədə avtomobilin idarə etmədən çıxaraq aşıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Allah rəhmət eləsin.